Salam dəyərli abituriyentlər, hər vaxtınız xeyir olsun. Mən Elnur Mehdili, artıq sınaq 10-un izahını sizlərə təqdim edirəm. İzah keçməmişdən öncə sizlərdən xahişimiz budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq abunə olmağı unutmayın. Həmçinin bizim tam ödənişsiz WhatsApp qrupumuzdan faydalanmaq istəyirsinizsə, 051-785-1525 bu nömrə WhatsApp-ına yazırsınız, biz sizə lazım qrupa yönləndiririk. İndi isə keçək suallarımızın izahına. Hansı cümlədə fərqləndirmiş söz səhv yazılmışdır? Baxın, yolda fərqləndirmiş söz səhv yazılır. Mən kağızı qoynumdan çıxarım, ona ver. Baxın, yoldaşlar, qoyun sözünə mənsubiyyət şəklisi artan son saatini itirir. Yəni, burada heç bir yanlışlıq yoxdur, bu düzgün. Birdə düzgün isə ki, sənin cavabında ola bilməz. Şəkili rəssam indi də gözümün qabağına getmir. Şəkili rəssam indi də gözümün qabağına getmir. Bu, yoldaş, baxın, bu sözün içində Şəki daha. Şəki və Şəkili. Şəki şəhərində olan rəssam. Burada da heç bir fərq yox. Yəni, Şəkili deyir. Şəkili rəssam. İkidə də heç bir yanlışlıq yoxdur. Bakının cənub tərəfində dənizə doğru uzanan iki burunu vardır. Uzanan iki burunu vardır. Bunun sözü, baxın, Bakının cənub tərəfində dənizinə uzanan iki burunu. Onun burunu. Yəni, Bakının iki burunu var. Elə deyilmi? Mənsubiyyət olsun, son saatini itirməlidir. Sinif sözündə istənilən halda, istər hal olsun, mənsubiyyət olsun, düşməlidir. Fəsil sözündə də istənilən halda düşməlidir. Cavab olsun, 3, 4 və 5, yəni B bəndi səhv yazılıb. G hərfi ifadə etdiyi səslər ardıcılı müəyyidir. Nöqtə birinci gələcək K, yəni 4. Acıqla ikinci gələcək X, yəni 1, 4, 1. Dərhal mən cavabın B olduğunu artıq duyuram. Təqvim G olduğu kimi 2. Sonra sınaq otağı olacaq. Nə? Sınaq, baxın, G otağı. Çünki özünün saat gəlsin, G-ğ əvəzlənməsi baş verir və 3. 4, 1, 2, 3, yəni B bəndi. Hansı sözün orfoqrafiyası, orfepiyasında 3 fərqli məqam var. Peşəkarlı olur, peşəkar, rıx. 2 dənə. Fırlanma olur, fırlanma. 2 dənə. İstedad. İstedad. Bütünlüklə olur, bütün. Baxın, bütünlüklə. 4 dənə. Diqqətlə olur, diqqətlə. 3 dənə. Baxın, cavabı bəndi. Vermiş sözlərin yazılışı və tələffüzündəki fərqli məqamları bağlı, uyğunlu muydu? Bir fərqli məqam, iki və üç fərqli məqam. Baxın, abadlaşma olunca abad, baxın, abad, daş, mağ. Üç fərqli məqam, elə deyil, üçə yazdım A bənd. Elə deyilmi? Üçə yazdım A. İstənilən halda üçdə A bəndi olmalı. Hərimizdə var. Sonra, bir savad olur, bir savad. Bir dənə, birə yazdım, bir. Bir B, demək, üç A. Bir B, üç A. Sonra, cavanlaşma olur, cavan. Naş, bax, 2 dənə, 2-yə yazdım C-ni. Əziyyət yığını bilişir, bir fərqli məqam, 1-ə yazdım D-ni. Kahin sözündə isə heç bir fərqli məqam olmasın, mən E-ni heç bir yerə yaza bilmərəm. E olan variantdə sənin cavabında ola bilməz. 1 B-dır, 2 C, 3 A. Baxın, cavab olacaq C bəndi. Gəliş növbəti. Verilənlər hansı sözün fonu xüsusiyyətlərinə aiddir? Vurul sonuncu hecadadır. Küləş döyən, hüsün xət, gülərüz, küləy ölçən, istiqamın hər birisinin sonundadır. Ancaq onu tabi edir. Tabidir deyirsə, C getdi, gedə qalın üçün tabidir. Sözdə ikisi incə dodaqlanan sahib vardır. İkisi incə dodaqlanan. İkisi incə və dodaqlanan deyirsə, yoldaşlar, baxın. Sahiblərdən ikisi incə dodaqlanan sahib. Sahiblərdən ikisi incə dodaqlanandırsa, əgər A-da da ola bilər, D-da ola bilməz. İki dənə dodaqlanan, demək, B-da ola və E-da ola. Sözdə bir-birə qarşı təşkil edən samitlər işlənmişdir. Küləh, döyən. Küləy, ölçən, gülər, üz. Baxın, yoldaşlar, küləş deyəndə çı, y, yox, baxın, xıştırıqdan y. Baxın, yoldaşlar, y və xıştırıq var. Elə də yoldaşlar, y və xıştırıq. Demək, qarşı təşkil edir, bəli, saatdə ikisində dodaqlanan saatdir, ü və ö, doğrudur. Acıqdan tabi edir, bəli, sonurlu sonuncu izadadır, bəli, küləş döyən və səzə bağlıcaq, A bəndi. Gəlir 6-cı suala. Vermək xüsusiyyətlərin biri, sinonim, antonim, çox mənim sözlər üçün ortaq xüsusiyyətdir. Hər üçünə görə ortaq xüsusiyyət, sinonim, antonim və çox mənim sözlər. Yada saxlayaq ki, sinonim, antonim, amonim varsa, bunlar mütləq və mütləq eyni nitq hissəsinə aid olmalıdır. Tərəfləri eyni nitq hissəsinə aid olmalıdır. Tərəfləri yalnız eyni bir nitq hissəsi aid olur. Amonim deyəsə, həm eyni həm də müxtəlif ola bilər. Bəndlərin birində keçilmək sözü verilmiş cümlədəki fərqləndirmək ifadə ilə amonim təşkil edir. Kərim baba naxır otardığı üçün aldığı cüz ayıqlı keçinirdi, yəni dolanırdı. İndi bana amonim var, nə deyə bilər? Məsələn, xəstə keçindi. Deyə bilər ki, xəstə məsələn keçindi və s. Baxın, deyək ki, səhər idi, dağlardan əsən süb küləyinin nəfəsi şarı üşüdür, afaq isə artıq keçinirdi. Və bu da C bəndi, keçinmək.
Sonra 8. Nöqtəyə yeni hansı ifadə yazısı verilmiş leksik mənalı ifadənin sözü alınır? Səyyardan bir yerdə qalma, yerini dəyişən. Elə deyilmi? Səyyar var, bir də səyyah var. Elə deyilmi? Baxın, biz deyə bilərik, rahat şəkildə deyə bilərik ki, demək, ofçu ofçuluğu məşğul olan eyni zamanda. Elə deyilmi? Baxaq, demək, səyyar eyni zamanda səyyad. Baxın, yollar işte. Səyyad ofçu ofçuluğu məşğul olan deməli, səyyar isə daim bir yerdə qalma. Səyyar xidmət var, səyyar xidmət. Bir, r, iki, d. R-dı var mı? R-dı. Zabocu C bəndi. Gəlir 9. Sözlərin birinə G samitini həm də J samitini çər qarşı ilə G, X, J, X işdirik. X işdirik həm də X olsun. Elə deyilmə? Mürəkkəb, təşkilatçılıq, kəfikir, keşməkiş, təklik. Baxın, yola işlə. Təklikdə təklik olur. Bax. Ki olduğu üçün qalır? Birinci, ikincisi də X işdirikə çevrilir. Zabocu 9-da B bəndi. Həm termin, həm də umuşlay olan sözü müdür? Hər ikisi. Termin, umuşlay sözü təbii ki, bucaq sözüdür. Bucaq riyaziyyətdə də termin, eyni zamanda otağın bucağı. Və isə bu da sənin üçün umuşlay sözü cavab oldu. Onda A bəndi. Gəldi ümumiyyətlə, mübariz anı. Qızımı üzgüçülüyə apardığım zaman bir hadisə üzləşmişdi. Bir ana da balaca qızını gətirmişdi. Qızın sudan qorxduğunu gördüm. Ana qızını hovuza girmə həvəsləndirir. Qız isə istəməyib gözyaşlarını boğulurdu. Ana onu dilə tutur. Dilə tutmaq yəni yola gətirir. Hə? Dilə tutmaq yola gətirir. Əl çəkmək istəmirdi. Ananın təkidi əsəblərimi tarıma çəkirdi. Düşünürdüm. Bu nə inadkarlıqdır? Uşağı niyə məcbur edir? Suyu daha çox nifrət etməsi üçün niyə inadkar edir? Qızla ana səs küyü ətrafdakılar narazılıq yaradırdı. Məşqir təklif etdi. Hələ ki, sudan çıxın, qızını sakitləşsin, başqa gün yerinə gələrsin. Narahat olmayın, bu gün üçün ödənişsiz ödəniş etməsin. Bu, məşqidir. Ana dəsmalla bürüdü, qız ilə soyunma otağına girdi, dediklərini işlədim. Nədən qorxursan? Ana ki, yanındadır. Artıq 7 yaşım var. Böyük qızsan, cəsarətli olmalısın. Mən qurudum. Mən qurudum. Yəni, donub qaldım. 7 yaş ona güclə 5 yaş vermiş olardı. İnkişafdan geri qalmışdı. Ayaq üstə güclə dayanırdı. Demək, ana uşağına qarşı o dərəcə laqeyddir ki, uşaq bu günə düşüb. İndi isə uşağın qətiyyən işləmir. İnadla özlük və maraqların girovuna çevrilir deyib. Növbət dəfə yenə rastlaşdıq. Uşaq yenə məşqçiyə qulaq asmadan ağlar. Ana isə onu sön qorxulu olmadığını inandırmağa çalışırdı. Üzünü çevirib getmək istəyəndə ananın yalvarışını işitdim. Fidan, ata-anasının avtomobil qəzasını itirib. Gözünün qabağında olan bu hadisədə o böyük travma alıb. Biz onu uşaq evindən götürəndə o hər şeydən qorxurdu. Çimizdirmək mümkün deyildi, yemək yemirdi, amma indi biraz yeməyə başlayıb. Əzələləri zəifdir. Masajlara, fizioterapiyaya gediriş, psixologa da gediriş. İndi əvvəlki nisbətən xeyli yaxşılaşıb. Amma bədənin möhkəmlənməsi üçün üzməyi vacibdir. Üzməyi vacibdir. Bu belə. Ana qulaq asdı, göz yaşlarım məni boğdu. Utandığımdan yanaqlarım od tutub yanır, xəcalətdən yerə girirdim. Mən qəhrəman bir ananın necə qınayıram? Necə qınayırmışam? Bu bədii sual, bədii sual, cavab tələb etməyən sual. Xəstə atılmış bir uşağı övladığa götürən inadla ona normal sağlam həyata qaytaran ana. O edə bilmərəm və istəmərəmləri unudub, onun üçün yalnız səbr et və anlayacaq var. Məşqdə təhsillənmişdi. Əlindən gələn hər şey edəcəyinə söz verib onlar üçün cədvəl tərtib etdi. Cədvəl tutdu. Tərtib etməyə tutma. Ana sevincdən qolqana dazmışdı. Soyunma otağında yanaşı oturmuşdu. Bir-birimizi artı üzündən tanıdım üçün salamlaşdıq. Özümü saxlaya bilmə dedim. Qızınızla siz sanki bir almanın iki yarısınız. Ana üzündəki çaşqınlıq ifadəsi ilə dedi. Çaşqınlıq üzündə çaşqınlıq ifadə, çaşqınlıq mimikası və s. Doğrudan həqiqətən belə düşünürsünüz. Bilirsiniz, əslində, mən onun anası deyiləm. Qətiyyətlə davam etdim. Həqiqətən, qızının gözəlliyini sizdən alıb. Amma əminəm ki, əslində mən ona bənzəmirəm və s. Güclü xarakterizi ona miras verəcəksiniz. Gözləri yaşda dolu olan qadının üzü sevincdən ışıq saçırdı. Qızla sevinclə gülümsəyirdi. O mehribanlıqla qadın qucağına qısıldı. Olduqca əmin idim. Fidan etibarı əllərdədir. Belə ana ilə nəinki su, heç fırtına da qorxulu deyil. Mətnində bunlardan danışılma. Baxaq 11-ci suala. Demək, ictimai yerlərdə yaranan narahatlıqlara qarşı insanlar reaksiyası var. Çünki insanlar da narazidirlər ananın səsküyünə. Yad insanın haqqında hər hansı hökm vermək yanlış oldu. Bəli, insanı tanı sonra hökm ver. 1-2 var. Sənin cavabın oldu nə? 3-dür. Uşaq psixologiya travmalarının valideyn zorakılığına qaynaqlanması zorakılıq söhbəti yoxdur. Üstə sürət həddini avtomobil qəzalarının səbəbi üstə sürət də yoxdur. Bəlkə elə yavaş sürət olub, digər gəlib buna çırpılır. Elə deyilmi? Cavab oldu 3 və 4, yəni A bəndi.
Mətnlə bağlı cədvələ düzgün fikirlər mühüm. Bizə düzgün fikir lazım. Mətnə bu haqda məlumat var, mətnə bu haqda məlumat yoxdur. Görək, hansında məlumat var, hansında məlumat yoxdur. Demək, fidan baxmağa heç bir qohumu olmadığı üçün uşaq evində verilmişdi. Bu haqda məlumat yoxdur. Qadın fidanın yaxşılaşması üçün həm psixoloji, həm də fizioloji dəstək verirdi bəli. Qadın öz uşaqlarının artıb böyüdüyü üçün fidanı övladına götürmüşdü. Belə bir məlumat yoxdur mətnində. Müəllifin fidan haqqını əldə etdiyi məlumat birbaşa onun özünə verilməmişdi. Bəli, özünə verilməmişdi. Demək, cavab olacaq 2 və 3. 2 var, 3 yoxdur. Yəni, E bəndi. Gəldik 12-ci suala. Mətnin üzərində rəqəm yazılmış hansı ifadədə şərhi verilməmişdir? Görək elə. İslaqlığı, nəmliyi yox olmaq, quru hala düşmək. Bu yoxdur. Bir şey fikirləşib tamam tapmağa çalışmaq. Məhkəmə şahidin sorğusuna verildi cavabı. Ayrı-ayrı hissələri birləşdirib tam bir şeyə əməl gətirmək. Şirin sözləri birini rahat salmağa çalışmaq. Dilə tutmaq var. Elə deyil. İfadələrin şərhi vermək. Dilə tutmaq var. Görə elə hansı sözlə dilə tutmaq var. Baxın. Demək. Bax, dilə tutmaq var. Bir var. Elə deyil. Sonra gəldi 2. Mən qurudum, qurumaq. Sonra hansıdır? Qurumaq. Bir mən qurudum. Tərtib etdi. Cədvəl tərtib etmək. Saşqının ifadəsi dedi. Baxaq. Demək, şirin sözlə birini razı salmaq. Bir getdi. Elə deyil. İki nə idi? İki qurudum. Deyil, mən qurudum qaldım. Quruyub qalmaq burada nə mənasında deyil ki? Elə deyil. Nə mənasında deyil. Demək, iki verilməyib. Burada deyil ki, ayrı-ayrı bir islaqlı bab yoxdur da. Demək, iki yoxdur. İki orada qurmaq nə mənasında deyil. Bu onun mənası deyil. İkinin mənası yoxdur. Sonra hansının mənası yoxdur? Sonra 4, 5 ifadəsi. Çaşqınlıq ifadəsi ilə bu üzdə yaranan hər hansı mimika. Bu sorğusalı verdiyi cavab da deyil. Demək 4-ündə yoxdur. 2, 4, 5-ə də baxaq hələ bir. 5-də nədir? Demək, həqiqətən belə düşünürsünüz, belə fikirləşirsiniz. Düşünmək, fikirləşmək. Ayrı-ayrı hissələri birləşdirib tam bir şey əmələ gətirmək, bir şey fikirləşib tapmağa çalışmaq. Bir şey fikirləşib tapmağa çalışmaq. Tapmağa çalışmaq yox. Fikirləşmə tapmaq deyil. Siz belə düşünürsünüz. Siz belə fikirləşirsiniz yox. Siz belə düşünürsünüz. 2, 4, 5, B bəndi. Gəldi onda. Hansı başlıqlar? Mətnin plan bəndi ola bilməz. Plan bəndi ola bilməz. Çarəsiz ananın yalvarışları. Ananın məşqə etirazı. Empat hissinə malış məşqisi. Balaca qızın üzgüsüzlüklə ilk uğurları. 3 uğurları yoxdur. 4 yanlış. Ananın qızına kobud davranış. Yoxdur. 5. 4, 5 mütləq sənə cavabında olmalı. Elə deyilmi? Baxın nə? Ananın məşqisi etiraz. Ananın məşqisi etiraz etmiyoruz ki. Gedirlər sonra təzə yəni gəlirlər. 2, 4, 5. Var mı? Deyib bəndi. Mətnə belə nəticə çıxmaz. Uşaq evləri, valideynləri tərəfindən atılım. Uşaqlar üçün nəzərdə tutulub. Bu düzdür. Kimsədə uşaqlar mərhəmətli adamların sayəsində ailəyə sahib olurlar. Ola bilər. Bir iki ola bilər haradasa. Bədənin möhkəmlənməsi üzgüsülü əhəmiyyət rolu maaşdır. 3 var. Uşaq evləri valideynləri tərəfindən atılmış uşaqlar üçün. Valideyn tərəfindən atılmış yox axı. Valideyn tərəfindən atılmıyor. Valideynlər qəzada ölüb. Bir yoxdur. 2 var. 3 də var. Bir uşaq ancaq onun öz ata-anası ürəkdən can yandıra bilər. Bu da yanlışdır. 1 və 4. C bəndi. Mətnə sən obrazda xarakter xüsusiyyətli müəllim. Ana və müəllim. Ana nə idi? Obrazda xarakter xüsusiyyət. Ana. Mehriban. Ana haqqında nə qədər müsbət məna deyə bilərəm? Mehriban, dözümlü, səbirli, mərhəmətli, inadkar. Yaz bura. İnadkar, mərhəmətli, dözümlü, səbirli, xeyirxah, qəlbi yumşaq. Yaza bilərsən. Müəllif haqqında nə deyə bilərik? Müəllif haqqı. Məsələn, demək, müəllif haqqında, danışan haqqında. Məsələn, danışan mərhəmətlidir. Hə? Yaz bura mərhəmətlidir. Başqasını tanımadan fikir yürüdür. Sonda mı peşman olur? Elə deyilmi? Mərhəmətlidir. Başqasına tanımadan fikir yürüdür və s. deyə bilərsən. Mətnə içərisində verilmiş hissəsində əsasını cədvələ doldurur. Mətnin üslubu xüsusiyyəti konkret nümunə. Çərçivə içərisində verilmiş hanı? Baxaq ara çərçivə. Haradasan? Ona qulaq asan. Qulaq asmaq. Bax, məcaz. Elə deyil. Məcazilik var. Məcazilik yaz. Yaz qulaq asmaq. Elə deyil. Mən qəhrəman ana necə qınayıram? Bax, bayaq. Bədii sual yaz və bu sualı yaz. Bax, məcazı yaza bilərsən, bədii sual yaza bilərsən. Xəstə atılmış bir uşaq övlada götürən, inadla ona normal sağlam həyata qaytaran ananı qınayıram mı? Ellipsis var. Elə deyilmi? Ellipsis var. Ananı qınayıram mı? Qınamaq sözü, bax, burada ellipsis var. Elə 3 dənə yazsam, bəs eləyəcək. Baxın, nə yazılacaq bura? Demək, 1. Məcazi, yaz qulaq asmaq. Sonra yaz, bədii sual, o deyək ki, qəhrəman ananı qınayıram mı? Eyni zamanda
Ellipsi də misal göstərdim. Ellipsis. Demək, məcazilik var. Sonra bədii sual var. Eyni zamanda ellipsis də var. Yaza bilərsən nümunələr əsasında. Mətnin altına xətt çəkmiş cümlənin mənasını izah edin. Altına xətt çəkmiş cümləyə bir baxaq, mənasını mən sizə deyəcəm. Hanı altına xətt çəkmiş cümlə? Qızınızla siz sanki bir almanın iki yarısısınız. Yəni, bir-birinizə çox bənzəyirsiniz. Alman iki yarısı, dedinmi? Yəni, bir-birinizə çox bənzəyirsiniz. Biz bura, bir-birinizə bənzəyirsiniz. Bir-birinizə bənzəyirsiniz. Bənzəyirsiniz. Bir-birinizə bənzəyirsiniz. Oxşarsınız və s. Problem. Problem nə idi? Qızın sudan qorxmaz. Elə deyil. Problem qızın sudan qorxmaz. Elə deyil mi? Və yaxud da. Daha da dərinə geçir. Qızın fiziki cəhətdən zəifliyib. Yazıb bura. Qızın fiziki cəhətdən zəifliyib. Problem həll yolu nə idi? Problem həll yolu o üzgüçülüyə getməli ki, bədəni bərkisinə. Üzgüçülüyə getməli idi ki, bura yazırkən üzgüçülüyə getmək. Zəif idi, üzgüçülüyə getsəydi, bədəni bərkiyəcəkdi. Sonra, metastazdan çıxımı tamamla. İlk təəssürat adamı yanıltmır fikri. Doğrudur, yanlışdır. Çünki müəllif anaya ilk baxanda yanılmışdı. Yaz bura. Müəllif anaya ilk baxanda yanılmışdı. Yaza bilərsən. Stockholm sindromu. Baxın. Stockholm sindromu populyar psixologiyaya aid termin olaraq insan oğurluğu və ya zorakılıq tətbiqi və ya zorakılıq tətbiqi hadisə zaman qurbanla aqressor arasında yaranan bir tərəfli və ya da qarşılıqlı simpatiyanı, müdafiə xarakteri, travmatik əlaqəni təsvir edir. Mə nə deməkdir? Deyir ki, populyar psixologiyaya aid termin olaraq insan oğurluğu və ya da zorakılıq tətbiqi və ya zorakı tətbiqi hadisəsi zamanı qurbanla aqressor, yəni onu tutan insan arasında yaranan bir tərəfli və ya qarşılıqlı simpatiyanı, müdafiə xarakteri, travmatik əlaqəni təsvir edir. Güclü şokun təsiri altında girovlar onları girov götürən şəxslərlə təşəbbüskeşlik etməyə, onların hərəkətlərinə bərat qazandırmağa və son nəticədə özləri onları eyniləşdirməyə başlar. Onlar ideyalarını qəbul edir və özlərinə ümumi məqsəd naminə qurban vermələri zəruri hesab edilir. Vacib. Bax, bura bərat qazanmaq, yəni günahsız olmaq. Bura yazıq otmə, günahsız olmaq, zəruri vacib hesab edirlər. 23 avqust 1973-cü ildə həbsxanadan qaçmış Jan-Erik Elson Stockholmda yerləşən Sveriges Kredit Banka gələrək onun qarə etməyə başladı. Bir polis yaralı və 3 nəfər qadın olmaqla bankin 4 nəməkdən girov götürdü. O, polis işçilərindən maşın və həbsxanadakı dostu Olsonun gətirilməsini tələb etdi. Bildirdi ki, girovlarla birlikdə bankdan gedəcək. Polis onu həbsxanadakı dostunu gətirək içəri ötürdü. Axşam isə qapının önündə maşın və tələb edilən 1,3 milyon İsveç kronunu qoydular. Lakin polislərlə soyğunçu arasında münasibət gərginləşdiyi üçün hadisələr ləngiməyə başladı. Gərginləşmək, biraz da aktiv hal almaq, ləngimə gecikmə. Avqustun 28-də polis qaz tətbiq etməli hücumu başlar. Yarım saatdan sonra cinayətkarlar təslim oldular, girovlar isə xilas edilir. Keçmiş girovlar bildirdilər ki, onlar cinayətkarlardan deyil, polisdən qorxurdular. Çünki qarətçilər onlarla yaxşı davranırdılar. Bizim bəzi məlumat görə, sonradan onlar öz hesablarında Olson və Ulofsonov vəkil də tutmuşlar. Məhkəmə prosesi zamanı Olson sübut etdi ki, Ulsona kömək etmirdi. Əksinə, girovları xilas etməyə çalışırdı. O, bərat qazandığını azad çıxdı və azadda oğularkən girov götürülənlərdə biri ilə ailəvi dost oldu. Olson isə 10 il həbs cəzası aldı. Hesab edilir ki, ilk dəfə Stockholm sindromunu qeyd edilən hadisəni təhlil edən kriminalist Neil Beyrot təklif etmişdi. Amerikalı psixiatr Frank Osberg isə Stockholm sindromunu ciddi ilk mütəxəssis sayılır. Tədqiqat görə Stockholm sindromu psixoloji paradoks, pozuntu və sindrom deyil. O, insan psixikaya travma yetirən hadisə normal reaksiyadır. Stockholm sindromunun ruh xəstəliklərin təsnifatında beynəlxalq sistemlərinin heç birinə daxil edilmək. Tədqiqat onu göstərir ki, Stockholm sindromu nadir hallarda rast gəlinir. Federal tədqiqatlı bürosu məlumat görə, binada girov götürülməsi ilə bağlı 1200-ə yaxın halın ancaq 8%-dən Stockholm sindromu rast gəlinir. Başqa bir tədqiqat deyilir ki, 4700 cinayət hadisəsinin təhlili zamanı qurbanların 27%-ni bu və digər şəkildə Stockholm sindromuna rast gəlinir. Qarətçi bəraət qazandırırlar tutulan adama, vəziyyətə baxsın. Baxaq. Demək, belə nəticə çıxmır. Girovlar arasında Stockholm sindromu nə dərəcə yayılmasıyla bağlı statistika aparılır. Bəli, aparılır. Bir doğru. Biləsən var, ola bilməz. Stockholm sindromu məruz qalan qurbanlar haqqında məlumatları konkret qurum verir.
Beynəlxalq Tədqiqatlar Bürosu. Məsələn, 2 də doğrudur, qaldı 7, 3, 4 elə. Stokholm sindromu qurbanlığı ilə söhbət aparım, onunla psixoloji dəstək göstərilir. Belə məlumat yoxdur. Stokholm sindromuna tutulmaq hadisəsi, iradəsi zəif olan adamlarda daha çox rast gəlinir. Bəli, 3 və 4 belə bir məlumat yoxdur yəni mətnində. 3 və 4 haqqında məlumat yoxdur. Gəlik növbəti suala. Cədvəldəki düzgün fikirləməyin. Qurbana, girova aid xüsusiyyətlər, aqressora aid xüsusiyyətlər. Qarşı tərəfin öz hərəkətində haqlı olduğunu düşünür. Qarşı tərəfin öz hərəkətində haqlı olduğunu düşünür. Bəli, deyir ki, o haqlıdır. Bir doğru. Aqressora rəğbət bəsləsə də populistlərə əməkdaşlıq edib cinayətçi həbs əməkdaşlıq etmirlər. Aqressor aid xüsusiyyətlər. İnsanların psixoloji cəhətdən ələ alma, özlərini inandırmaq bacarığı var. Bəli. Cinayət törətməkdə əsas məqsədi maddi şeylərə şöhrət qazanmaq, şöhrətdən söhbət getmir. 1 və 3. A bəndi. O belə qərar gəlmişdi ki, girovdan azad edilməsinə bağlı əməliyyat hazırlanarkən girov götürülən şəxsin davranışı mütləq nəzərə alınmalıdır. Cümləsinin hissinin abzasının sonu artırsa, mətnin hissələr arasında əlaqə pozulma. O belə qərar gəlmişdi ki, girovların azad edilməsi ilə bağlı əməliyyat hazırlanarkən girov götürülən şəxsin davranışı mütləq nəzərə alınmalıdır. Baxaq. Görək hara artıra bilərik. Demək, neçinci abzası? Abzasda bir əvvəl təyin edək, sonra başlayaq. Baxın, yolaşdır. 1. 2. Bu sonlara aid olacaq o fikir. 3. 4. 5. Bu 6. Bu 7. Baxın. Deyir ki, Stokholm sindromu ilk mütəxəssis sayılır. O, baxın, o belə qərara gəlmişdi ki, bax bunu artırırsan. Belə qərara gəlmişdi ki, Girovdan azad olan ilk mütəxəssis və o belə qərara gəlmiş. Cavab olsa 7-ci abzas. Mətnə görə müəyyən etmək olmur. Jan Erik Olsonun girovlar götürməkdə hansı məqsəd güddüyünü. Jan Erik Olson həbsxana 2 dəfə hansı həbsxana 2 dəfə hansı cinayətə görə düşüb? 2 dəfə. Var belə bir şey? 2 dəfə hansı cinayətə görə düşüb? Yoxdur, B bəndi. Biri mətnin ikinci abzasının altına xətt çəkim ifadələrin heç birinin izahı deyil. Baxaq. İkinci abzasının altına xətt çəkimi sözlər. İkinci abzas. Güclü şokun, şok, bayrət qazanmaq, onunla ideyalar. İdeya, bayrət qazanmaq, şok. Baxaq. Bir də zəruri vacibdir, təbii ki. Demək. Biri müdafiə etmək günahsız olduğunu başqalarına inandırmaq. Bayrət qazandırmaq. Ən lazım, ən vacib bu zəruri. Zəruri. İkisi getdi. Sonra biri var yoxun əlində almaq, talamaq, çapmaq, soymaq. İnsan şuurun həqiqətdə münasibəti əks etdirir. Ümumi anlayış dünya görüşünün əsas prinsipi. Deyən. İkisini çıxdıq. Bax. Demək, bələt qazanmaqdan zəruri çıxdı. Qaldı şokdan ideya. Şokun təsiri ideya. Qaldı şokdan ideya. Demək. Qaldı şokdan ideya. Zorla birinin var yoxun əlində almaq, tolamaq, çapıb talamaq. İnsan şuurunda həqiqətə münasibəti əks etdirən ümumi anlayış, dünya görüşünün əsas prinsipi bu ideyadır. Dərin psixik sarsının nəticəsində mərkəz sinir sisteminin pozulması. Bu şokdur. Cavab oca C bəndi. C bəndi heç bir xüsusiyyət yoxdur. 26. Nöqtə yerə məzmunu ilə bağlı sual cümləsi yazın. Məzmunu bağlı sual cümləsi yazalım. Baxaq. Nöqtələrin yerinə. Güclü şokun deyilə qəbilə qurban keçirilir. Baxın, burada nə deyir ki? Stokholm sindromu. Stokholm sindromu. Hə, baxın yoldaş, nə ilə bağlaya bilərim? Məsələn, deyə bilərik ki, Bakir Mis Avqust 1973-cü ildə həbs olunan qaçmış Jan Erik Olsson Stokholmda yerləşən yazırıq ki, bu xəst bu məsələn belə deyək də nə bu nəyin adısın bu məsələn bu sindromun adı niyə görə Stokholmdur? Çünki Stokholmun adından götürür. Bax bura yazarsan rahat şəkildə. Bax bir cümlə deyirəm yaz. Bu sindromun adı niyə görə Stokholmdur? Bu sindromun adı niyə Stokholmdur? Çünki Stokholmda olub bu hadisə. Başa düşdünmü necə? Sonra Stokholm sindromunun yaranmasına gerovların yaşadığı hansı hal səbəb olur? Polislərdən qorxurdular, deyə bilmi? Polislərdən qorxurlar, girovlar şok keçirir, hə? Şoka düşmək. Şok keçirib bilmir hansı müdafiədir, hansı məni qorur, hansı məni tutur. Yazır ki, girovların şok keçirməsi. Keçirməsi. Mətnəsən tamamla. Müddəə ufaq. Stokholm sindromu ruhi xəstələrin təsnifatının beynəlxalq sisteminə heç birinə daxil edilmir. Çünki o xəstəlik sistemi deyil. Yəni bəlkə məsələn xəstəlik deyil, hə?
Məsələn, hər hansı bir psixoloji xəstəlik deyil. Bax, birə yaz. Birə deyirəm yazırsan. Hər hansı bir psixoloji xəstəlik deyil. Bir rahatçı da yaza bilirsən. Dura. O sonra girovlarla yaxşı münasibəti var idi. Nəticədə ailəvi dost olur biri ilə, hə? Birinin ailəvi dost olur. Sonra nə bilim, ailəvi dost olur yazırıq ki, ailəvi dost. Bir də ona vəkil tuturlar. Ona vəkil tuturlar. Bax, birə yazırsan ki, Stokholm hadisəsi heç bir psixoloji pozuntu hesab olunmur. Ona görə xəstəliklər təsnifatına daxil edilməyib. İki də, o sonra girovlara yaxşı münasibət var idi. Ailəvi dostu, ikincisi də ona vəkil tuturlar. Öz pulları hesabına ona vəkil tuturlar. Gəldi 29. Mətnəcə rəqəmlərin yerinə məzmuna uyğun ifadələr yazın. Gəl yazaq. Nöqtən yerinə məzmuna uyğun ifadə. Bu bayaqcı nöqtəni yazdıq, hə? Nöqtələrin yerinə alın. Nə idi? Bir də bax. Mətnəcə rəqəmlərin yerini, məzmunu, üzr istəyirəm, rəqəmlərin yerini. Məzmunu ifadə edəcəm, rəqəmlərin yerini. Baxar rəqəmlərə. Hesab edilir ki, ikdəfə Stokholm sindromu qeyd edilən hadisəni təhlil edərkən Stokholm sindromu Stokholm sindromu qeyd edilən hadisəni Stokholm sindromu Stokholm qeyd edilən sindromu Stokholm sindromu ciddi araşdıran, iki araşdıran, araşdıran iki mütəxəssis, iki araşdıran yaza bilərsən. Araşdıran iki mütəxəssis yaza bilərsən. Sonra Stokholm sindromu ifadəsi qeyd edilən hadisəni bir ifadə iki araşdıran. Bir ifadə iki araşdıran şey yaza bilərsən. Demək, birə yazılır ki, Stokholm ifadəsi ifadəsi 2 Stokholm'u araşdıran iki mütəxəssis araşdıran. Mətnə bütün qərar vermiş ifadələrə bağlı cədvəl doldurun. Həqiqi məcazi gərginləşmə, ləngimək. Baxaq. Görək elə nə deyir elə burada bizə? Deyir ki, hanı gərginləşdirən ləngidəm? Üzərinə rəqəm yazıb deyirsən. Hə, qərar. Deyir, arasında münasibəti, polislər arasında münasibəti gərginləşdiyi üçün hadisələr ləngiməyə başladı. Hadisənin ləngiməyi, münasibətin gərginləşməyi. Hər ikisi məcazidir. Hər ikisi məcazidir. Baxın, yoldaşlar, hər ikisi məcazidir. İndi o fərqin mənədə. Ləngimə. Tox, məsələn, yazarım ki, məsələn, maşın ləngidir. Hə? Və yaxud da, məsələn, əli dərsə ləngidir. Ləngidir. Yaza bilərsə, əli dərsə ləngidir. Sonra, gərginləşmək. Tox, məsələn, nə yaza bilərik ki, gərginləşmək? Məsələn, nə yaza bilərik ki, məsələn, çox oxuduğum üçün, bax, birə yol yazırıq ki, çox, məsələn, oxuduğum üçün sinir sistemim gərginləşdi. Yaza bilərsən. Çox oxuduğum üçün sinir sistemim gərginləşdi. Yaza bilərsən. Çox oxudum, sinir sistemim gərginləşdi. Bir də əli dərsə, məsələn, ləngil. Fərqli mənə işləyə bilərsən. Belə dəyərli yoldaşlar, inşallah növbəti bir sınağın da sizlərə təqdim edəcəm. Diqqətinizə görə təşəkkür edirəm.